Avqust ayı üzrə sosial yardımların ödənilməsi yekunlaşıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən avqust ayı üzrə ünvanlı dövlət sosial yardımının ödənişi həyata keçirilib. Fonddan bildirilib ki, ünvanlı dövlət sosial yardımı alan şəxslərin hesablarına vəsait artıq köçürülüb. Vətəndaşlar ünvanlı sosial yardım üzrə vəsaitlərini onlara verilən bank kartları vasitəsilə əldə edə bilərlər.